Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində yeni rəis təyin olunub. Yeni nazir General Polkovnik Vilayət Eyvazovun əmri ilə el arasında bandatlar kimi məşhurlaşan Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə Nəsimi rayon polis idarəsinin rəisi Polkovnik Əbülfət Rızayev təyin edilib. Xatırladaq ki, Əbülfət Rızayev 1968-ci il avqust ayının 11-də anadan olub. Ali pedaqoji və ali hüquq təhsilinə malikdir. Polis sistemində ən savadlı kadrlardan biri kimi qəbul olunur. Uzun müddət Bakı Dövlət Universitetinin hüquq fakültəsində konstitusiya hüququ və inzibati hüquq fənlərindən dərs deyib. 1995-ci ildən həm də Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi sistemində xidmət edir. Polis sistemində xidmətə Ukraynada adi milis nəfərliyindən başlayan Əbülfət Rızayev 1995-ci ildən Azərbaycanda Ordubad şəhər polis idarəsində sahə müvəkkili, Qaradağda əməliyyat müvəkkili, Nəsimi rayonunda cinayət axtarış şöbəsində baş əməliyyat müvəkkili, Bakı şəhər baş polis idarəsinin cinayət axtarış idarəsində əməliyyat müvəkkili, Xətai rayon polis idarəsində cinayət axtarış şöbəsinin rəisi, Xətai rayon polis idarəsinin 37-ci polis bölməsinin rəisi, Sabunçu rayon polis idarəsinin rəis müavini, Şəki rayon polis idarəsinin rəisi, sonuncu təyinatına qədər isə Nəsimi rayon polis idarəsinin rəisi vəzifələrində çalışıb. Mən Azərbaycanda media azadlığı, ifadə azadlığı sahəsində islahatların aparılması üçün daha çox səy göstərilməsini görmək istərdim. Bu barədə ATƏT-in media azadlığı üzrə xüsusi nümayəndəsi Rebecca Vincent deyib. Londonda Böyük Britaniya və Kanada hökumətlərinin təşkilatçılığı ilə keçirilən Qlobal Media Azadlığı konfransında qısa açıqlama verən Harlem Desir keçmişdə bir sıra hallarda vəziyyətə müdaxilə etməli olduğunu bildirib. Desir Tbilisi-də oğurlanaraq Azərbaycana gətirildiyi iddia edilən və sonradan həbsə məhkum olunan Əfqan Muxtarlı və video bloqeri Mehman Hüseynovla bağlı halları bu xüsusda qeyd edib. Görmək istədiyimiz budur ki, bu jurnalistlər sərbəst buraxılsın və yeni həbslərə son qoyulsun və ölkədə mətbuat azadlığının yaxşılaşması üçün addımlar atılsın. Sərhədsiz reportyorların Böyük Britaniya üzrə rəhbəri Rebecca Vincent belə deyib. Onun sözlərinə görə Azərbaycan dünya boyu mətbuat azadlığı sahəsində ən pis göstəricilərə malik olan ölkələr sırasındadır. Belə ki, o sərhədsiz reportyorların indeksində 180 ölkədən 166-cı yeri tutur. Hazırda 7 jurnalist həbsdədir ki, onlar dərhal azad olunmalıdır. O, mövcud duruma görə məsuliyyəti Azərbaycan hökumətinin daşıdığını deyib. Vincent ümid etdiyini bildirib ki, beynəlxalq qüdrətlər, o cümlədən Böyük Britaniya hökuməti, rəsmi Bakını mətbuata baskılara görə cavabdeh tutacaq və bu istiqamətdə durumun yaxşılaşdırılması üçün addımlar atacaq. Azərbaycanda ifadə azadlığı əvvəlki tək təhlükə altındadır. Bunu Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Mijatović iyulun 12-sində Azərbaycana 4 günlük səfərinin sonunda bildirib. O, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını xatırladıb. Həmin qərarlarda özbaşına həbslər və hökuməti tənqid edənlərin, vətəndaş cəmiyyəti fəalları və insan hüquqları müdafiəçilərin saxlanılması ilə bağlı həyəcanlı mənzərə əks olunur. Mijatović qeyd edib ki, öz baxışlarına görə həbsdə olan şəxslərin azad edilməsi prioritet olaraq qalmalıdır. O, difamasiyanın dekriminallaşdırılması ilə bağlı öz çağırışını təsdiqləyib. Bundan əlavə komissar jurnalistlərin, vəkillərin, siyasi fəalların və hüquq müdafiəçilərinin səfərlərinə qadağa məsələsini hakimiyyətin qarşısında qaldırıb. Hakimiyyət səfərlərə özbaşına qadağa tətbiqi ilə bağlı qeyri-proporsional praktikadan imtina etməlidir və ölkədən çıxış hüququna zidd olan qadağaları aradan qaldırmalıdır. Keçmiş vergilər naziri Fazil Məmmədov Almaniyaya aparılıb. Bu haqda sosial şəbəkələrdə məlumat yayılıb. Xəbərə görə uzun müddətdir səhhətində problemlər olan Məmmədovun əməliyyat ehtiyacı yaranıb. Buna görə də o Almaniyanın məşhur Heidelberg xəstəxanasına aparılıb. Onun mədəsindən əməliyyat olunacağı deyilir. Xatırladaq ki, Fazil Məmmədov uzun müddətdir ki, Gəncə Beynəlxalq xəstəxanasında müalicə olunurdu. Xəstəxanadan bildirilib ki, sabiq nazir bir müddət əvvəl xəstəxananı tərk edib. Vəkil Elçin Sadıqovun cəzalandırılması üçün onun haqqında başlanmış intizam icraatına xitam verilib. Bu barədə vəkil özü məlumat verib. Müdafiəçi bildirib ki, iyulun 11-də Vəkillər Kollegiyası Rəyasət Heyətinin sədri Anar Bağırov və Rəyasət Heyətinin üzvləri ilə görüşüb. Problemləri müzakirə etdik və həll etdik. İntizam icraatına xitam verildiyi bildirildi. Vəkillər Kollegiyası Rəyasət Heyətinin sədri Anar Bağırov da məlumatı təsdiqləyib. O bildirib ki, Elçin Sadıqov intizam icraatının başlanmasına səbəb olan Facebook statusunu silib. Bu yüzdən icraata xitam verilib. Stat, o statusla əlaqədar şikayət gəlmişdi. Orada yayılan narahatlığa səbəb olan fikirlər də artıq yoxdur. Çünki Elçin Sadıqov o statusunu silib.
Hesab etdik ki, şikayətə əsas olan status yoxdursa, icraat da olunmamalıdır. Xatırladaq ki, Elçin Sadıqov vəkillərin intizam komissiyasının keçmiş üzvü iyunun 28-də vəfat etmiş Sərdar Qasımov haqqında fikirlərini Facebook səhifəsində paylaşıb. Bildirilib ki, Sərdar Qasımov vaxtı ilə ona münasibətdə qərəzli davranıb, sifarişlə barəsində mənfi rəy verib. Bundan sonra Sərdar Qasımovun həyat yoldaşı Kəmalə Qasımova Elçin Sadıqovdan vəkillər kollegiyasına şikayət edib. Lotu Quli ləqəbi ilə tanınan azərbaycanlı kriminal avtoritet Nadir Səlifov gözlənilmədən Azərbaycana qayıdıb. Bu barədə Vatan Crime kanalı məlumat yayıb. Qeyd olunur ki, son vaxtlar Dubayda məskunlaşan qanuni oğru Bakıda görünüb. Onun vətəninə hansı səbəbdən qayıtdığına dair informasiya verilmir. Bu məqamda xatırladaq ki, hazırda Rusiya kriminal aləminin rəhbəri uğrunda namizəd olan Lotu Quli 22 il həbs həyatından sonra 2017-ci ilin payızında İstanbulda azadlığa çıxıb.